Salam kanalım için əməkdaşları, mən sizə ilk növbədə öz təlim minnətdarlığımı bildirirəm. Onu da qeyd edim ki, mən sizdən öncə 2 gündür artıq yerli telekanal olan Xəzər Xəbərə dəfələrlə müraciət etmişəm, amma Səhiyyə Nazirliyinin adı gələn kimi onlar qorxurlar, özünüz bilirsiniz. Mən sentyabr ayının 13-ü, yəni 6 gün bundan öncə Sumqayıt şəhər 8-ci mikrorayon ərazisində belə yaxından tanımadığım naməlum şəxs tərəfindən dedi ki, başıma ağır bıçaq zərbələri almışam. Demək olar ki, saysız hesabsızdır. Və mən təcili yardım vasitəsilə məni Sumqayıt şəhər travmatologiya şöbəsinə, xəstəxanasına çatdırıblar. Orada cərrahiyyə şöbəsində mənim başımı əməliyyat etdikdən sonra travmatologiya şöbəsinin 6-cı saylı palatasına yerləşdirilmişəm. Oradakı palatadakı özbaşınalıq, rüşvətxorluq dəhşət dərəcədə həmin travmatologiya şöbəsində deyək. İnanın ki, hələ mən qəbul şöbəsində qan apı məni bir 40 dəqiqə kimi gecikdiriblər. Qanım axıb. Yəni ki, yanımda adam olmadığına görə. Hətta təcili yardım belə məni apardıqda heç bir, deyək ki, yardım göstərməyib. Özüm-özümü ancaq qanımı saxlamışam. Mən ayın 13-ü ilə adı saat 4-5 radələrində palataya yerləşdirildim və mənim həkimim Aygün xanım idi, indi kimi yadımdadır, bəli. Məndən bütün dərmanları özümə aldırdılar və palatalarda deyək ki, xəstələrin yanında bir nəfər əvəzinə 3 nəfər qalır. Dərman preparatları hamısı satılıb. Demək olar ki, baxmaq təzə təmirdən çıxmış yer adı olsa da, amma demək olar ki, bərpat gündə həmin Sumqayıt şəhər travmatoloji şöbəsinin 3-cü mərtəbəsi. Mən artıq deyək ki, dərmanların hamısını özümə aldırdılar. Axırda dərmanlara qatmağa belə adi bir iki dənə dərman çatışmadığına görə mənim yanımdakı adama müraciət edədilər ki, bəs get dərmanları al. Yenə də artıq mən dözə bilmədim. İmtina elədim müalicədən. Və ondan sonra şöbə rəisi şöbə rəisini tələb etdim. Şöbə rəisi və daha doğrusu baş həkimlə şöbə rəisinin ikisindən birini gəlməsini tələb elədim, yoxsa ki, müalicədə imtina edəcəm. Bunlar heç bir əhəmiyyət vermədiyinə görə Səhiyyə Nazirliyinin qaynar xəttinə zəng elədim və oradan mənə bildirdilər ki, bəs siz xəstələr üçün lazımi tibbi ləvazimat, dərman preparatları ayrılır hər il büdcədən. Dedim, bəs niyə görə bizə verilmir o? Niyə mən öz cibimdən gedib dərmanlarımı yaxın apteklərdən almalıyam? Dedi, bəs tədbir görərik. Heç bir tədbir görmədilər. Mən yenə deyirəm, mən olduğum palatada basa-bas, iki zəkli məndən başqa cəmi bircə xəstə olsa da, amma xəstənin yanında 10 nəfərlə adam qalırdı. Görüş vaxtı axşam saat 5-dən 7-yə kimi olduğu halda səhər açılandan axşama kimi açıq alver gedirdi. Qapıda buraxırlar xəstələrin yanına gedən adamları, açıq bazar pula alır, qoyur cibinə, adamın birin 1 manat, bəzən görürsünüz çətin vaxtı olanda 2 manat alırlar xəstə yanına gələnləri, buraxırlar palataya. Və mən bu cür anarxiyaya qarşı şöbə rəisini, nəhayət ki, mən qaynar xəttə zəng vurandan sonra şöbə rəisini xəbər edəndə, şöbə rəisi gəldi. Şöbə rəisi gəldi, bəs dedim ki, bu cürdə vəziyyət, niyə qapıçı bu axşam saat 5-dən 7-yə kimi görüş vaxtı olurlar, sizin qapıçılar pul alıb cəmaatı içəri buraxır. Deyir, neyini, bacarmıram mən. Deyirəm, necə yəni bacarmışsın? Bəs sizin məstəsralar məni sarğıya aparır. Siz təsəvvür edin ki, sarğıya gedirəm, mənə deyirlər, bəs yanınızda adam yoxdur, deyirəm, yox. Deyir, bəs ödənişi kimi eləyəcək? Deyirəm, nə ödəniş, deyir, sarğının ödənişi. Məstəsra gəlir, sistem qoşulur, deyir, bəs ödənişi kimi eləyəcək? Siz təsəvvür edin. Özdəki onu da qeyd edim ki, həmin xəstəxanada, siz təsəvvür edin, qapıçı, həm qapıçı vəzifəsinə baxır.
həm yemək paylayır, həm oranı silib süpürür, həm də ki, gedirəm görürəm ki, mənə sarğıya o kömək eləyir. Siz təsəvvür edin, qapçı həm yemək paylayır, həm qapıda durur, həm yer palataları silib süpürür, həm də ki, başa sarğı eləyir. Görün bu Sumqayıt Şərif Dramatologiyası nə gündədir. Mən hətta şöbə rəisinə dedim, qaynar xətin olsun ki, Səhiyyə Nazirinin qaynar xətinə zəng edəsəm də yalandan dedilər ki, tədbir görəcəm, amma heç bir tədbir görmədilər. Və mən dünən də, hətta mən indi artıq evdəyim, deyim ki, Sumqayıt şəhərində. Mən imtina elədim, şöbə rəisini çağırdım, dedim ki, bəs mənim ərizəmi yazın, mən şikayətimi yazın da ki, filan səbəbə görə mən xəstəxanada imtina eləyirəm də burada qalmaqdan. Dedilər ki, yox, sən elə yazmağın bizə, bizim ziyanımızadır belə. Öz həkimimə Aygün xanıma dedim, şöbə rəisinə dedim ki, mən çıxıb gedirəm onda. Dedilər, istəyirsən, çıx get. Və mən ayın 17-si xəstəxananı tərk elədim, çıxdım gəldim. Yəni adam götürdü, gəldi mənə. İndi özü gördüyünüz kimi bu görünən tikişlər demək olar ki, hələ yaxşıdır. Bu heç nədir, bu mənim elə əsas yaralar başımın içindədir. Tükün altında görünmür. Xahiş edirəm, onu yaxından göstərəsiniz. Mən şöbə rəisinə dedim ki, bu barədə mən lazım olsa Səhiyyə Nazirə Oktay Şirəliyevin özünə mən rəsmi müraciət edəcəm. Mənə qayıdıb istehza ilə gülə-gülə həmin şöbə rəisi deyir ki, adı yadımdan çıxıb, həmin travmatologiyanın şöbə rəisi deyir ki, şöbə müdiri də. Deyir ki, lazımdırsa Oktay Şirəliyevin nömrəsini bu dəqiqə sənə verim. Gülə-gülə mənə deyir. Mən də bilmək istəyirəm Azərbaycanın səhiyyəsini bu günə qoyan Oktay Şirəliyev. Gəl düzəlt də bu xarabanı. Niyə düzəltmirsiniz? Niyə cəmaatın bu dərmanlarını alıb yiyib dağıdırsınız? Təşəkkür edirəm.